Gürcüstan ilk dəfə müstəqilliyini qazandıqdan sonra bu müstəqilliyi qoruyub saxlamaq üçün yerli azərbaycanlılar gürcülərlə birlikdə Rus bolşeviklərinə qarşı vuruşaraq mübarizə aparıblar. Həmin dövrlərdə azərbaycanlılardan ibarət dəstəyə Polkovnik Yadigarov rəhbərlik edib. Polkovnik Yadigarov Gürcüstanda soydaşlarımızın kompakt yaşadıkları Marneoli rayonunun Təkəli kəndindəndir. Biz hal-hazırda Təkəli kəndindəki Yadigarovların ailəsinə məxsus qəbirlərin yanındayıq. Bugün həqiqətən də ağır bir gündür. Bolşeviklər Gürcüstana, Tbilisiyə hücum edirdilər. Bütün Gürcüstan, eləcə də burada yaşayan azərbaycanlılar ruslara qarşı mübarizə aparırdılar. Xüsusilə Yadigarov qardaşlarının başçılıq etdiyi 200 nəfərlik atlı dəstə Vaziyani döyüşündə 100 il bundan öncə 21 fevralda ruslar Tbilisiyə hücum edərkən şəhərin qorunmasında əsas qüvvələrdən hesab edilirdi. General Kvintadzenin başçılığında Yadigarovların rəhbərlik etdiyi Azərbaycanlılardan ibarət atlı dəstənin köməyi ilə düşmən məğlub edildi və 15 kilometr məsafədə geri çəkilməyə məcbur oldu. Sonda müharibə Gürcüstanın işğalı ilə nəticələnsə də, Yadigarovların gürcülərlə vuruşması xalqlarımız arasında tarixi dostluq və qardaşlıq münasibətlərinin göstəricisidir. Gürcü tarixçi Umar Ardaşelya isə 1921-ci ildə gedən ağır döyüşlərdə azərbaycanlıların hər zamanki kimi Gürcüstana dəstək olduğunu, ermənilərin isə həmişəki kimi yaşadıkları ölkəyə xəyanət etdiklərini deyir. Rus bolşevikləri Tbilisiyə girərkən Borçalı və Tbilisi azərbaycanlıları Polkovnik Yadigarov rəhbəri ilə dəstək yaratmışdılar. Bu dəstə gürcülərlə birlikdə rusların Tbilisiyə girməsinin qarşısını almaq üçün mübarizə aparırdı. Onlar yaşadıkları ölkəni, Gürcüstanı qorumaq üçün mübarizə aparırdılar. Gürcüstan tarixində bu cür faktlar çoxdur. Bütün bunlar gürcülərlə azərbaycanlılar arasındakı dostluq münasibətlərini göstərir. 2021-ci il ilk Gürcüstan Konstitusiyasının 100 illiyi idi. İlk Gürcüstan Konstitusiyasına əsasən ölkədəki etniqazlıqlar ölkənin tam hüquqlu vətəndaşlardılar. Bu böyük nailiyyət idi. Ən çətin məqamda çox sayda azərbaycanlı qardaşlarımızdan ibarət dəstə bizlərə dəstək oldu. Borçalı və Tbilisi müsəlmanlarının yaratdığı dəstənin böyük köməyi olmasaydı, hər şey çox pis və fərqli olardı. Bu bir daha xalqlarımız arasındakı tarixi, dostluq və qardaşlıq əlaqələrini göstərir. Biz iki millət əsrlərdir ki, burada birlikdə yaşayırıq. Təəssüflə qeyd etmək istəyirəm ki, həmin dövrdə yerli Gürcüstandan olan ermənilər isə yaşadıkları ölkəyə xəyanət edərək ruslarla birlikdə gürcülərə qarşı vuruşurdular. Gürcü tarixçi Rusiya işğalının 100 illiyini qeyd etsələr də Azərbaycanın Qarabağ zəfərinə çox sevindiklərini bildirib. Professor, Azərbaycan dövləti kimi Gürcüstanın da öz torpaqlarını işğaldan azad edərək ərazi bütövlüyünü təmin edəcəklərinə ümid etdiklərini qeyd edib.